الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين. أما بعد، في غنبر صلى الله عليه وسلم ki ya Bilal, erihna bis salaya, ey Bilal, bizi namazla rahatlat. Bir de var ki, elə insanlar var ki, deyir ki, nusalli və nastarih minas salaya. Namazı qılaq və rahatlayaq. Kim üçün ki namaz onun gözlərinin sevincidir, o kəslər üçün namaz rahatlıqdır. Həqiqi rahatlıq. Amma deyir, qafilə üz döndərənə gəldikdə isə deyir, namaz onun üçün böyük bir məşəqqət. Namaz qılmaq onun üçün həqiqətən məşəqqətdir, deyir. O deyir, namaza duranda sanki deyir, bir köz üstündə durur. Elə bir ki, bunun köz üstündə oturduqlar və yaxud da ayaq üstə durduruqlar. Tez bir zamanda namazdan qurtulmaq istəyir. O cür adamlar üçün deyir, ən yaxşı namaz, ən sevimli namaz hansıdır? Ən tez olanı, ən sürətli olanı. Ən tez və ən sürətli qılınan namaz qafillərin deyir, haqqdan üz döndərənlərin, o namazdan üz döndərənlərin, belə deyək ki, ən sevimli namazıdır. Onlar üçün deyir, namaz göz sevinci deyil. Nə də ki, qəlb rahatlığı yoxdur onlar üçün o namazda. Yəni, o cür insanların, yəni, namazda qəlbi rahat olur deyə belə bir şey yoxdur. Qəlb rahatlığı tapır deyə bir şey yoxdur. Ona görə də, namaz o cür insanların gözlərinin sevinci deyil. Bax, deyir, bunu nəyə bənzətmək? Əgər deyir, bir kəs üçün hər hansı bir şey, namaz olmasın, lap başqa bir şey olsun. Onun göz bəbəyidirsə, həqiqətən, onu göz bəbəyi kimi sevirsə, onun gözlərinin sevincidirsə, mütləqdir ki, ondan ayrılanda sıxılmalıdır, sıxıntı çəkməlidir. Onun yanında onda rahatlıq tapmalıdır, mütləqdir. Allahın mükəlləf etdiyi bu qullar ki var, yəni bizlərdən gedir söhbət. O insanlarda ki, deyir, onların qəlbi Allahdan və ahirətdən, ahirət diyarından uzaqdır, boşdur. Yəni, orada Allah sevgisi yoxdur, cənnət sevgisi yoxdur. Onlar, deyir, dünya sevgisi nədir? Mübtəla olarlar. Dünyanı sevməklə, dünyaya aşiq olmaqla, elə belə sevmək yoxdur, aşiq olmaqla mübtəla olarlar və onlar üçün, deyir, namaz ən ağır iş olar. Uzun olan namaz onlar üçün nədir? Ən ağır namazdır. Çünki, deyir, onun qəlbin əliyib, artıq o sağlamlığından, o doğruluğundan kənara çıxıb. Onun üçün namaz ancaq sıxıntı və nədir, əziyyətdir. Və ona görə deyir, bilmək lazımdır ki, bax, burada biz gözlərin işığı olan, göz bəbəyi olan namazdan danışıq da. Bax, göz bəbəyi olan namazın və insanın qəlbinin rahatlıq tapdığı namazın müəyyən əlamətləri var. Biz keçən dəfə dedik, onun əlamətlərindən danışacaq gələn dəfə, indi o gəlir. Bunun deyir, əlamətləri var. Bunlar da deyir, 6 məsələdə deyir, cəm olur. 6 məsələdə. Birinci məsələ, göz bəbəyi olan namaz hansı namazdır? Birincisi odur ki, ixlasla qılınan namaz. İnsanı həmən namazı qılmağa vadər edən sırf Allahın rızasıdır. İxlasla qılır, Allah üçün qılır. Başqa bir şey üçün namazını qılmır. Namazı qılmağındakı məqsəd ancaq Allahın əmrinə riayət etməsidir. Hər hansı bir dünyalıq, hər hansı bir dünya mənfəəti orada yoxdur. Bu namazı qılır sırf Allah üçün. Başqa bir, heç bir mənfəət güdmür. Bax, bu ixlasla qılınan namazdır yəni. Bu nədir? Birinci əlamət. Nəyin əlaməti? Kimin ki namaz göz bəbəyidir, namazın göz bəbəyi olmasının əlamətlərindən birincisi ixlas. O insan namazı qılarkən ancaq Allahın razılığını istəyir. Onun əzabından qorxur və onun məğfirətini və səvabını umur. İkinci əlamət odur ki, sadiqlik, doğruluq. Deyir, o insan namazda nə edir? Qəlbini ancaq Allah üçün ayırır. Ancaq Allaha yönəlir. Bütün qəlbi ilə. Həm daxili, həm zahiri olaraq. Həm zahirində, həm də daxili nə edir? İnsan Allaha yönəlir. Çünki deyir, namazın həm zahiri var, həm də batini var. Namaz tək zahiri əməllərdən ibarət deyil. Namazın deyir, batini də var. Feillərə gəldikdə, hansı ki biz onu görürük və ya eşidirik, səsini eşidirik, qiraəti, feilləri görürük. Bu deyir, namazın nə idi? Zahiridir. Namazın daxili də deyir,
onun xuşusu, insanın özünü Allahın nəzarəti altında görməsi, qəlbini ancaq Allah üçün ayırması. Bu da namazın deyir daxilidir. Belə ki, bu cür insan deyir, namazda Allahdan başqasına yönəlmir. Yəni onun fikirlərini məşğul edəcək başqa bir şey olmur. Onun qəlbini məşğul edəcək başqa bir şey olmur. Və bu da deyir, feillərlə bu insanın daxilində olan həmən o xuşusunun misalı ruhla bədənin misalı kimidir. Necə ki, insanın bir bədəni var, bir də onun içində onu idarə eləyən bir ruhu var. Namazın feilləri ilə onun daxilindəki o xuşusu, qəlbini Allah üçün boşaltması, Allaha yönəlməsi bunun kimidir, deyir. Əgər yəni bir insanın namazında xuşu olmazsa, qəlbini Allah üçün ayırmazsa, o ruhsuz bir bədən kimi olar. Yəni ölü. Yəni onun namazının, belə deyək ki, onun o feillərinin, onun o hətta qiraətinin, belə deyək ki, nədir, bir mənası qalmaz. Çünki içi nədir? Boşdur. Ruhsuz bir bədən kimidir. Allah qorusun. Üçüncüsü, Peyğəmbər sallallahu aleyhi və səlləmi örnək alaraq namaz qılmaq. Bax, bu da gözlərin bəbəyi olan, yəni namazın digərlərindən fərqidir ki, insan həris olur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm necə namaz qılsa, bu da o cür namaz qılsın. Peyğəmbər sallallahu aleyhi və səlləmin qıldığı kimi qılsın. Və insanların sonradan çıxartdığı bidətlərdən nə inəsin? Üz döndərsin. Namaza hər hansı bir artırmadan və ya hər hansı bir naqisləşdirmədən nə inəsin? Namazını qorusun. Dördüncü odur ki, ihsan. Namazda ihsan. Və bu ihsan da nədir? İnsanın özünü izlənmədə olmasını dərk etməsi. Çünki Cəbrail əleyhissalam Peyğəmbər sallallahu əleyhi və səlləm ihsan haqqında soruşanda nə dedi? Dedi, ihsan dedi ki, "Əntə'budallaha kəənnəkə tara, fə illəm təkun tara, fə innəhu yarak." Səndir, ihsandır odur ki, Allahı görürmüşcəsinə ibadət etmək. Səndir, onu görməsən də, o səni görür. O namazını qılarkən kamil imanla Allah azza və cəl ad və sifətlərinə imanla yəni namazını qılır. Namazla ad və sifətlərin əlaqəsi nədir? Yəni sən Allah Subhanahu taala ad və sifətlərini biləndə bilirsən ki, Allah Subhanahu taala görür. Allah Subhanahu taala qəlbləri də bilir. Allah Subhanahu taala hər şeyi nəzarət eləyir və sən bu inancda, bu imanla sən namazı qılanda artıq nəyisən? Allah səni görür və sən Allahı görürmüşcəsinə ibadət edirsən. Bu ihsan da budur. Sənə o namazı əmr edən də Allahdır. Namazda o qadağan olunan əməlləri sənə qadağan eləyən həmin o Allahdır, hansı ki səni hal-hazırda görür, hal-hazırda eşidir. Qəlbinin içindən keçənləri də bilir və bu inancdan qılırsan. İbnül Qeyyim rəhiməhullah deyir, ona görə də bu ihsan bütün qəlb əməllərinin əslidir. Bax, biz qəlb əməllərindən danışdıq, qəlbdən danışdıq, düzdür. Bax, bu qəlb əməllərinin hamısının əsli ihsandır. İhsan da nədir? Allahı görürmüşcəsinə ibadət etmək. Allahı görürmüşcəsinə yaşamaq. Burada söhbət tək namazdan getmir, ha. Orada demir, Allahı görürmüşcəsinə namaz qılmaq. Deyir ki, Allahı görürmüşcəsinə ona ibadət etmək. Yəni, bütün işlərində, bütün işlərində, bütün ibadətlərində bu halda olmaq ki, yəni Allah məni görür, məni bilir, qəlbimin içindən keçənləri də bilir. Bu hal üzərə olmaq. Bu da nədir? Bütün qəlb əməllərin əslidir. Və bu insanda, bu ihsan formalaşanda, onda deyir, həya formalaşır. Allahı əzəmətləşdirməsi, Allahdan qorxması, Allaha sevməsi, Allaha yönəlməsi, ona təvəkkül etməsi insanda formalaşır. Və digər bütün vəsvəsələrdən, bütün qayğılardan nə edir? Ayrılır. Beşinci əlamət odur ki, insan Allahın ona minnətli olduğunu başa düşməsi. Yəni, sən o namazına görə Allaha minnət eləmirsən. Əksinə, başa düşürsən ki, Allah da sənə minnət eləyir. Yəni, məsələn, bir insan namaz qılır, Allahın əmrini yerinə yetirir və minnət eləyir ki, mən namaz qılıram da, yəni bu cür olmalı deyil. Hucurat surəsi 17-ci ayda Allah Azza və Cəllə buyurur ki, يَمُنُّونَ عَلَيْكَ أَنْ أَسْلَمُوا قُلْ لَتَمَنُّوا عَلَيَّ إِسْلَامَكُمْ بَلِ اللَّهُ يَمُنُّ عَلَيْكُمْ أَنْ هَدَاكُمْ لِلْإِيمَانِ اِنْ كُنْتُمْ صَادِقِينَ Onlar İslamı qəbul etdiklərinə görə sənə minnət qoyurlar. De, İslamı qəbul etdiyinizə görə mənə minnət qoymayın.
Əgər doğru danışırsınızsa, bilin ki, əslində Allah sizi imana gətirməklə sizə minnət qoyub. Yəni, Allahdır sənə minnət qoyan. Sən Allaha heç vaxt minnət qoya bilməzsən. Səni müsəlman edən, səni namaz qılan edən, sənə hidayət edən Allahdır. Necə ola bilər ki, sən də qayıdıb ona minnət eləyə bilərsən ki, yəni ki, mən namaz qılıram deyə. Yəni, sənin o qıldığın namaz minnətli bir namaz olmamalıdır. Əksinə, başa düşməlisən ki, sən namaz qılırsan, bu Allahın sənə bir hidayətidir. Allahın sənə bir nə idi? Minnətidir. Belə olanda insan özünü heç kimdən üstün saymaz, düzdür? Təkəbbürü dəf eləyir. Allaha qarşı təvazökarlığı tələb eləyir. Boyun əyməni insanın, yəni o minnət məsələsini nə eləyir? Aradan tamamilə qaldırır. Bax, sonra İbrahim ə.səlamın dilindən buyurur ki, İbrahim ə.səlam, Ey Rabbənə, vəcəlnə muslimeyni ləkə və min zürriyyətinə ümmətən muslimətən lək. Bu da İbrahim ə.səlamın duası. Deyir, ey Rəbbimiz, ikimizi də sənə təslim olan, nəslimizdən də sənə təslim olacaq bir ümmət et. Yəni, təslim olmaq, yəni İslam təslimiyyət dinidir. Yəni, bir müsəlman deyəndə nəzər tutulur, təslim olmuş. Bizi də o müsəlmanlardan et, yəni, o təslim olanlardan. Bəqərə surəsi 128-ci ayə. Və sonra buyurur ki, İbrahim surəsi 40-cı ayədə İbrahim ə.səlam Rabbi cəalni muqimas saləti və min zürriyyəti Ey Rəbbim, məni də, nəslimdən olanları da doğru düzgün namaz qılan et. Doğru düzgünlə namaz qılan et. Yəni, bu doğru düzgün namazı, bu hidayəti biz Allahdan istəyirik. Biz Allahdan istəyirik. Yəni, bunun da əksi nədir? Əks mənası. Yəni, Allahdır sənə bunu verər. Allahdır sənə bu namazı öyrədən, Allahdır sənə namaza hidayət eləyən və digər bütün xeyir işlərə hidayət eləyən. Sən Allah qarşısında borçlusan. Allaha sənin heç bir minnətin yoxdur, ola da bilməz. Sən istəməlisən Allahdan. Minnət də deyir, tək və şəriki olmayan Allaha məxsusdur ona görə. Sən istənilən bir itaətivi elə, Allahın sənə verdiyi neymət ondan daha böyükdür. Və 6-cı məsələ, nədir? İnsanın özünün əməlini naqis görməsi, az görməsi. Nə qədər Allahın əmrlərini yerinə yetirməkdə çalışsan da, bu məsələdə nə qədər irəlidə olsan da, bilməlisən ki, sən təqsirkarsan. Yəni, bundan daha yaxşısını etməlisən, bundan daha yaxşısını edə bilərsən, amma hər zaman neynisən? Daha azını eləyirsən. Allah Azzə və Cəl isə bundan daha kamilinə layiqdir. Bundan daha gözəlinə layiqdir. Ona görə görsən, namazdan çıxan kimi hər dəfə neyirsən? 3 dəfə istəxfirullah, istəxfirullah. Yəni, istighfar deyirsən. Niyə? Çünki namazlarında hər dəfə bilirsən ki, yəqindir ki, nə isə bir naqisliklər olur. Ən kamil formada yerinə yetirə bilmirsən. Və bunun düşüncəsində olmalısan ki, yəni bunu başa düşməlisən ki, sən nə qədər gözəl itaətlər eləsən də, ən abid insan olsan da, ən gözəl ihsan sahibi olsan da, yəni insanlara yaxşılıq eləyən, ən gözəl əməllərin sahibi olsan da, bil ki, Allahın sənə verdiyi nemət ondan daha əzəmətlidir. Allahın sənə verdiyi nemət ondan daha əzəmətlidir, Allahın sənin üzərində olan haqqı ondan daha əzəmətlidir. Yəni, ona görə də insan çalışmalıdır ki, nə qədər irəli gedir, bir az da irəli getməyə çalışmalıdır ki, qoy, mən bir az da ibadətlərimi gözəlləşdirim, bir az da itayətlərimi gözəlləşdirim. Hətta yəni Allah subhanahu taalaya layiq bir şəkildə ibadət edə bilir. Yəni sən onsuz da ən layiqli bir şəkildə ibadət edə bilməzsən Allaha. Yəni çalışmalısan ki, o şeyə yaxınlaşasın. Və bu qədər qardaşlar bugünkü dərsimiz. Uca Allahdan dilərəm bizləri işdə faydalardan etsin. Allah subhanahu taala bizləri həqiqətən bax bu vəsiflərə sahiblənməyi bizləri müvəffəq eləsin. Vallahi bunlar böyük nemətlərdir qardaşlar. Yəni kimin ki halı budur, kim ki bu namazı bu əmr olunan bu 5 vaxt namazı bu hal üzərə qılır, onlar bu dünyanın ən xoşbəxt insanlarıdır. Onlar bu dünyanın ən xoşbəxt insanlarıdır. Onlar həqiqi Allahın o, belə deyək ki, qullarıdır. Allah subhanətə bizləri də onlardan etsin. Allahümə əmin. Subhanəkə Allahümə həmdik. Əşhədu ən lə iləhə illə ənd. Əstəğfirükə və tübüləyək.